Yumurtalıqların polikistozu yumurtalıqların böyüməsi ilə və üzərində çox sayılı kistalar əmələ gəlməsi ilə xarakterizə olunur. Bu çətin bir xəstəlikdir, hansı ki, böyrək üstü vəzləri, mədə altı vəzin, hipofiz və hipotalamus fəaliyyətinə təsir edir. Xəstəliyin əsas simptomu hormonal pozğunluqdur. Ondan əlavə soyuq dəymə, stres və irsiyyətdə təsir edir. Polikistoz diaqnozunun qoyulmasında 3 əsas kriteriyi var. Hiperandrogenizm, yəni kişi cinsi hormonların yuxarı olması, ultrasəs müayinəsi zamanı yumurtalıqların üzərində çox sayılı kistaların görünməsi və menstrual siklin pozulması. Bu 3 kriteriyidən ikisinin olması artıq diaqnozu təsdiq edir. Bu xəstəliyin əsas simptomu sözsüz ki, sonsuzluqdur. Ondan əlavə menstrual siklin pozulması, artıq tüklənmə, yağlı dəri və piylənmə də xəstəlik üçün xarakterlidir. Bəs xəstəlik zamanı qadını ağrı və axıntı narahat edirmi? Bəli, ola bilər. Ağrı adətən qarnın aşağı hissəsində, xüsusən də menstrual siklin ortasında müşahidə edilə bilər. Axıntı qayda olaraq cinsiyyət orqanların iltihabi prosesindən xəbər verir. Xəstəlik əsasən kişi cinsi hormonu olan testosteronun artması ilə müşahidə edilir. Polikistozlu qadının hamilə qalması bir qədər çətin olur. Əgər qadın hamilə qalmaq istəyirsə, lakin onda polikistoz aşkar edilibsə, bu zaman testosteronun azalması və sonra ovulyasiyanın stimulyasiyasına yönəlik müalicə təyin edilir. Əgər yumurtalıqların sərt kapsula ilə örtülən fəsadlaşması olarsa, bu zaman konservativ müalicə effekt verməyə də bilər. Belə halda cərrahi müdaxiləyə ehtiyac olur. Müdaxilə üsulu kimi yumurtalıqların drillingi, yəni belə desək, pəncərə açılması mövcuddur. Yumurtalıqların drillingi əməliyyatı zamanı yumurtalıqların üzərində olan kistalar boşaldılır, sərt kapsula üzərində 5-10 ədəd dəlik açılır və nəticədə ovulyasiya üçün uyğun şərait yaradılır. Bu səbəblərdən xanımlarda hər hansı bir şikayət olarsa, tez bir zamanda həkim ginekoloqa müraciət etməyə məsləhətdir. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.